Salam hər kəsə. Bu videoda sizlere Xiaomi telefonunun yaddaşını tutan iki gizli qovluğun silinməsi barəsində məlumat verəcəm. Telefonu bir müddət istifadə etdikdən sonra həmin bu iki gizli qovluğa lazımsız fayllar yüklənir. Bu da sonda telefonda yaddaş azlığına gətirib çıxarır. Bu iki gizli qovluğu silmək üçün telefonda olan stok proqramı fayl idarə editisi proqramını açırıq. Gördüyünüz kimi ekrandadır həmin proqram. Və proqrama daxil olandan sonra yuxarıda olan ikinci panelə qovluq işarəsi olan bölmənin üzərinə klik edirik və biz telefonun yaddaşında olan qovluqlara daxil oluruq. Həmin bu iki gizli qovluğu açmaq üçün ilk öncə sağda yerləşən 3 nöqtənin üzərinə klik edirik və buradan gizli faylları göstər bölməsini seçirik. Bu qovluqları silmədən öncə yaddaşa nəzər yetirək. Gördüyünüz kimi yaddaş 29.42 GB-dır və aşağı doğru swipe edək, buradan MIUI qovluğunu açaq, sonra isə Gallery, sonra isə Cloud qovluğuna daxil olaq. Gördüyünüz bu iki qovluq həmin gizli qovluqlardır. Bu qovluqların içində lazımsız fayllar yüklənir və bu lazımsız fayllar get-gedə dolur və telefonun yaddaşını artırır. Və Trash Bin qovluğunda gördüyünüz kimi artıq fayllar vardır. Gəlin bu qovluqları ayrıca olaraq həcminə baxaq. Gördüyünüz kimi bu qovluğun həcmi 1.8 GB. Digər qovluğa baxaq. Bu qovluğun həcmi isə 1.23 GB. Bir sözlə ikisi bir yerdə 3 GB-dan artıqdır. Gəlin bu qovluqları silək. Və geri qayıdaq, telefonun yaddaşına baxaq. Az öncə telefonun yaddaşında dolu isə 29 GB idi. İndi gördüyünüz kimi 27.6 GB-a düşdü. Budur dostlar, bu qovluqları məsləhət olar ki, bir aydan bir təmizləyəsiniz, siləsiniz. Gəlin yenidən həmin qovluqlara daxil olaq və gördüyünüz kimi heç bir dəqiqə istifadə etməmişəm, yenidən bu qovluqlar doldu. Bir aydan bir vaxt aşırı bu qovluqları təmizləsəniz, telefonun yaddaşını siz artıra bilərsiniz. Bu video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.